Şamaxı rayon ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 28 sentyabr saat 12 radələrində 250 km radiusu ərazidə dəyişkən buludlu, əsasən məhsus hava şəraiti müşahidə olunub. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif cənub-qərb küləyi izlənilir. Radarın prognostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonda fəaliyyət göstərən radardan 250 km məsafədəki rayonlarda dəyişkən buludlu, məsələn, səhəmusuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.